Bizim kendimizde oyuncak yeri. Bizim kendimizde sengâr yeri var. Bizim kendimizde uşak beşiği. Bizim kendimizde əsgər yeri var. Bizim kendimizde ne yoktu kızım? Bizim kendimizde güneş de çıkıp, bizim kendimizde qar da var indi. Hələ əkilməmiş ağaçlar bitib, səni yelləməyə yellənəcək yeri, düşmənə asmağa dar da var indi. Orada qönçələr var dırnağın kimi, orada güllər açır əllərin boyda. Orada damcılar var səndən böyüdü, orada şəlalə var tellərin boyda. Murovla ala göl yanbayandılar. Dumanın bir ucu buxarındadır. Bizim kəndimizdə taxta düzü var, kəndin dağından da yuxarıdadır. Orada balıqlar da qızıl gəzdirir. Orada bəzəyi var quşun üstündə. Orada sızqa çıxır daşın altından, orada xına bitir daşın üstündə. Bizim kəndimizdə nə yoxdur qızım? Orada nənələrin bitmiş nağılı. Orada babaların qəbri var bala. Dayanıb 30 il bizi gözləyib, orada qəbirlərin səbri var bala. Bizim kəndimizdə şəhid ruhu var. Hələ də qoruyur o doğma kəndi. Mən oradan çıxanda atam mən yaşda, mən oradan çıxanda sən yaşdaydın. Sən ora dönürsən, mən yaşdaydım. Bizim kəndimizdə nə yoxdur qızım? Deyim mi nə yoxdur? Deyim, sən də bil. Bizim kəndimizdə ev yerləri var. Evlərdə nə hasar, nə damlar yoxdur. Bizim kəndimizdə hər şey var, amma bizim kəndimizdə adamlar yoxdur.